Ödəniş sistemi nədir? Pul vasitələrinin dövriyyəsini təmin etməyə imkan verən bank və maliyyə institutlarının, ödəniş alətlərinin, bank qayda və prosedurlarının, proqram texniki vasitələrinin toplusudur. Bunu tam başa düşmək üçün bir neçə nümunəyə müraciət edək. İlkin olaraq pərakəndə ticarət zamanı kart vasitəsilə ödənişlər prosesinə nəzər salaq. Bu prosesdə 4 tərəf çıxış edir. Alıcı, alıcının bankı, satıcı, satıcının bankı. Alıcı alış-veriş etmək üçün mağazaya yaxınlaşır. Alıcı ödənişi etmək üçün kartı POS terminala yerləşdirib PIN kodunu daxil edir. Bu zaman əməliyyat haqqında məlumat satıcının bankına ötürülür. Satıcının bankı əməliyyat haqqında məlumatı alıcının bankına yönəldir. Alıcının bankı kart hesabında lazımi vəsaitinin olmasının təsdiqləməklə satıcının bankına müsbət cavab verir. Sonda satıcının bankı mağazaya ödənişi təmin edir və proses başa çatır. İndi isə bank hesabı vasitəsilə hesablaşmaların necə baş verdiyinə baxaq. Məsələn, sizin bir bankda hesabınız var. Siz hər hansı malın alınması və ya xidmətin göstərilməsi üçün müəyyən məbləğdə pul vəsaitini öz hesabınızdan digər bankda hesabı olan təşkilata köçürmək istəyirsiniz. Bunun üçün siz bankınıza yaxınlaşıb ödəniş sənədi yazmalısınız. Bankınız sizin ödənişinizi digər banka, banklararası hesablaşmalar sistemi vasitəsilə göndərir. Bu zaman ödənişlər iki sistem vasitəsilə aparıla bilər. Təcili və iri həcmli ödənişlər zamanı AZIPS, əks halda isə HÖKS sistemindən istifadə edilir. Mərkəzi bank tərəfindən yaradılan və idarə olunan banklar arası hesablaşma sistemində ödəniş prosesinin necə baş verdiyinə baxaq. Ödənişi həyata keçirən bank ödənişə dair məlumatı sistemə göndərir. Burada vəsait ödənişi həyata keçirən bankın hesabından silinərək, ödənişi alan bankın hesabına köçürülür. Sonda isə hesablaşmanın uğurla həyata keçməsi haqqında məlumat ödəniş iştirakçılarına göndərilir. Mərkəzi bank bu proseslərin effektivliyini və fasiləsizliyini təmin etmək üçün ödəniş sistemlərinin fəaliyyətini tənzimləyir. Bu məqsədlə, Mərkəzi Bank ödəniş sistemləri, habelə ödəniş sənədləri üzrə qayda və standartlar müəyyən edir.